qazilərin əl qaldırıb, onları döyürdülər içərdə. İkinci, Qarabağ müharibəsi qaziləri hərbi polis əməkdaşlarının Müdafiə Nazirliyinin poliklinikasında onları döydüklərini bildiriblər. Qazilər toplanaraq bu duruma etiraz ediblər. Qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini də işıqlandırmağa hazırıq. Həmin görüntüləri təqdim edirik. Ya, müdafiə mühafizə üçün gəlmiş hərbi polis. Bax, Qarabağ qazisi döyürlər, baxın. Hərbi polisin əməkdaşları qazilərə əl qaldırır, çəkiliş elədiklərinə görə, haqq tələb elədiklərinə görə onları döyürdülər içərdə. Müdafiə Nazirinin hərbi poliklinikasında hərbi polisin əməkdaşları güya müdafiə mühafizə üçün gəliblər, amma burada reket deyirlər. Qollarını gücdən, qollarını gücünü qaziyə göstərir. Burada reketli eləməsinlər. Festival Qarabağda ermənilərlə reketlisin, Azərbaycan millətlə reketli eləməsin. Erməni qanunu təmizləsinlər. Yalanlar şər atırlar qaziyə ki, güya qazi bura içkili gəlib. Gəl gedək mənim içkiliyimi də yoxlasın. Buradakı qazilərin də içkiliyi yoxlasın. Onun da qanundan narkotikdən analiz götürsün. İçkilidirlər. Başqa şey tapa bilmirlər. İçkili Ermeni qalırlar. Nədilədi güllə atmışıq bunların daylarına, bunların bad uşaqlarına. Ermeni bilər alırlar. Mən vuruşum, mən qardaşıma göy göynəmi çıxsın, hə? Harada olub döyüşdə, gəlsin disin ki, mən döyüşdə olmuşam. Gəlsin disin ki, hər bir səhət olur. Olub bir deyil sanitarlar, tırk bunları. Ha bunları olub döyüşdə. Niyə gizlən istə kişi? Hansı hərbi polis olub döyüşdə gəlsinlər, mən döyüşdə olub. Mənim yaxamıdır ya. Hərbi polis kimi idi döyüşəndə qona kişi. Mühafizəsiləri kimi idi döyüşəndə. Biz getməmişək qardaşım döyüşməyə, başa düşsən. Getməmişək orada döyüşə gəl, burada kimsə bizə əl qaldırsın. Kim idi əl qaldıran sizə? Bəli, nə bilim, hərbi polis. Hər yerdə belədir. Bütün klinikalar, hansı mühafizəsinə biraz səsini qaldırırsan, biz psixoloji problemlərimiz var, kişi. Başımızda travma var. Biz heçlənə bilərik, əsəbləşə bilərik. Amma o demək deyir, siz bizə gəlib əl qaldırasın. Olmur belə. Şərəfiniz, qeyrətiniz olsun belə. Mənliyiniz olsun, kişiliyiniz olsun. Qanınızda erməni qanını təmizləyin. Biraz Azərbaycanlı gözü ilə baxın. Elin qaşoqunu verəcəm sən. Qaşoqunu verəcəm, telefonu izləyəm, gəlin başına alacaq.